Qubanın dağlıq ərazilərinə yağan güclü leysan nəticəsində yaranan sel rayonun Qarxun kəndində bir sıra fəsadlar törədib. Belə ki, sel suları yolları yuyub, ona da evə ziyan vurub. Sel nəticəsində sakinlərdən xəsarət alan olmayıb. Tövlələrim bərbat gündə su basıb, evimi su basıb, el bacağım bərbat günündədir. Təsərrüfatım ondan bətərdir, adışım. Onu biz də xarışlıyoruz ki, gəlib gənə baxıb işıqlandırsınlar. Biz də kasıb adamı, heç nə gücümüz çatmır. Bunu nə aparası deyil, hər nə. Buna texnika lazımdır, kömək lazımdır. Bugün səhər saatlarından selin fəsadlarının aradan qaldırılması işlərinə başlanılıb. Quba 11 saylı xüsusi təyinatlı yol istismar idarəsinin canlı qüvvəsi və texnikaları selin ziyan vurduğu ərazilərə cəlb olunub. Qeyd edək ki, Qubanın digər kəndlərinə də qısa müddətli leysan yağsa da hər hansı fəsad qeydə alınmayıb.